Sən saydın da girdin içə. Mən indirəm axı. Mədəniyyətin olsun. Heç bir şey eləmirəm mən. Sən? Səni mən qorumadım. Təşəkkür edirəm. Səkil gedişinlə eləş yerində. Bax, çəkilişmək edirəm də. Saydı da. Hepsini eləmirəm. Sən gəlmişsən, gəlmişsən uşağın içinə. Sizə nəsə problem olur. Sən bulletin götürmək istəyirsən, uğurlu eləmək istəyirsən. Hepsini eləmirəm, hepsini. Ta çəkdi, saydı. Bəli. Əlbəttə adam gəlir. Heç nə eləmirəm axı mən. Sadəcə durmuşam, çəkirəm. Doktoru saydı, doktorda. Nə durmusan? Saydı da sənə. Sizə nəsə müalicəni törədirəm mən. Nə edirəm axı mən sizə? Sən meşə atırsan sən. Heç bir şey eləmirəm. Şərəfsizlik eləmə. Əyləş yerində. Şərəfsizlik eləmirəm, xeyr. Şərəfsizlik eləmirəm. Gəlmişlər, gəlsin, gəlmişlər də heç yox uşaq yox. Siz oturun. Şəhər